Kənan MM özü TikTok sosial şəbəkəsində izləyicilərin sevimlisinə çevrilsə də, xanımına TikToka girməyi bir dəfəliyi qadağan edib. Bir dəfə istəyirdim özümdə canlı açmaq, belə qızlarla bir yerdə, amma istəmədi, yəni təkcə özümün belə canlaşmağıma icazə vermədi. Yəni belə. Yoxsa bir yerdə blogger kimi mümkün deyil biz fəaliyyət göstərək. Çünki Kənan heç biz bir yerdə efirə çıxmırıq ondan. Yəni o ki qalıb ki hələ bir blogger kimi də göstərək fəaliyyət.